Salam hörmətli izləyicilər. Biləcəri Vüsal Şadlıq Sarayının yanı, abidənin düz yanında, Astanovkaya yola yaxın bir məsafədə kupçalı, kürsülü, yerdən hündür 3 otaq, geniş otaqları göründüyü kimi çox geniş otaqları var. Pəncərələrin hamısının qapısı açıq, pəncərələr qarşısı açıqdır. Həyətyanı sahəsinə maşın girir. Demək olar ki, normallı şəxsi bir tikilidir. Kupçalı bir evdir. Belə bir geniş mətbəxi. Evin ilkin qiyməti 109 min nəzərdə tutulub. Qiymətdə razılaşmaq olar, təcili satılır. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Göründüyü kimi ev çox yerdən hündürdür, 7-8 daş, padvalı da var. Həyət yanı sahəsi də var. Sam qılavlı kupçası da var. İstənilən vaxt